Yəni əgər bu tər tər məsələsində artıq cinayət olduğu hakimiyyət özü də ciddi cinayət hakimiyyət özü də etiraf eləmiş durumda. Belə bir şəraitdə bu işin istintaqına aparmış, bu şəxsi istintaqa rəhbərlik eləmiş bütün bu proseslərin içində olmuş bir şəxsin bu qədər vəzifələrdən vəzifələrə daşınması özü-özündə də de absurd ha. Də də o bu Xanlar vəli. Bunun özü absurddur. Bu elə bir absurddu ki Və nəçə ola bilər? Bax, bu günləri bir daha deyirəm. Xanlar e, Vəliyevin bir açıqlaması var idi. Dedi ki, biz gələənə qədər bir nəfər ölmüşdür. Elədirmi? Amma istintaq da aynən şundan başlayıb orda. Yəni bütün hallarda hərbi prokurorluq istintaq edir. Düzdümü? Bir adam öldürdü. Birin də öldürülənlə bu gün bəraət verilir. Düzdümü? Bütün hallarda bu adam müstəntiq olaraq orda bütün bu işin içinde olur. Ve bunu vazifeden vazifeye taşımak ne demek? Buralar ee, ilk önce hamısı görevlerden alınmalıydı. Hamısı. O işte o dövrede meseleyi məsuliyet taşıyan. Hatta prosesin özünde iştirak edilmese belə. Vazifə gereğince bu proseslere mani olabilecek adamların her biri görevden alınmalıydı istisnasız olarak. Ve bugüne kadar artık ee, şimdi indi vermiyorlar, ee, oğlu, e, Valide Hamroğlu, Elçin Gulyev'e o gün Aliyev dedim ona gördüğünüzü istiyorum. Elçin Gulyev'de o. Elçin Gulyev'e beraat verdi. Elçin Gulyev dağda taşta ayağını sürüşüp başı taşa dayıp ölmüyor. Elçin Gulyev'i döyüp öldürmüyor. Ve bu adam döyüp öldürülen adamı kim öldürür? Ana adama beraat verdim. Öyle değil mi? Ben bunu öldürenler hakkında niye karar yoktu? Derhal Bu öldürüldüyü və bəra gunaəsor öldürüldüyü etraf olunduğu adamı öldürən adamlar var. Bunun haqqında bir cümlə yoxdur. Bir sətir yazılmıb beçardı. Amma əvəzində nə baş verib? Həmin işə yer rəhbərlik eləmiş, həmin işin içində olmuş və o işin istiqamətinə aparmış. Genəldə bütün proseslərin şahidi olmuş və cinayətin birbaşa çindona adamı gətirib bütün hərbi prokurorlara nəzarət şöbəsinə rəis qoydurmuş. Bu nə deməkdir? Bu deməkdir ki, yenə də içəridə dava gedir. Məlumatları bax belə bu yondan çalışırlar. Görsən ki, az da olsa bu cinayətin açılmasında xidmət göstərsinlər. O birsiləri də bununla biz sizi saymırıq. Gedin Nağızqa, biz də belə iş. Yəni e, burada mənim Bağdatlı Korkhəlifə adlı. Amma çox da maraqlıdır ki, indi də, təbii ki, Təlimatxanlar Məliyev verir. Amma Camran Əliyev verir bu ammi. O Camran Əliyev ki, bu gün böylə ya da belə bütün bu üstündəki rəhbərliyini. Bütün Yəni Her baş prokurorluk bu işi kazandı o zaman o davanın içinde Dedekhanan davada baş prokurorluk kazandı. Ve Çamrın bile bile ki bu adam en azından bayak dedim ben bir daha deyirem hamı bunun farkında olmalıdır. Bir var cinayette bir başa iştirak edilmiş adamlar. Bir de var cinayette iştirak edilmiyor. Ama tuttuğu vazife gereği Bu cinayətin baş verməsinə qarşı çıxmalı. Onun mümkün qədər o fəşahatlar nazan çalışmalı olan adamlar var. Vəzifə gerəyi. Bunlar bir daha deyirəm, hamısı paqondur, bura qalqox deyil. Hərbi strukturda belə. Və hətta protestdə iştirak edə bilməmiş, amma vəzifəsi gerəyi. Bu işlərə mane olacaq. İstər hərbi strukturda, istə prokurorluq sistemində hər bir adam hamısı görəvdən alınmalı idi dərhal. Bağındı? Əslində adamı gətirib vəzifədən vəzfiə uçurdular, hey adam. Ona görə də Nəbəli, mən hesab edirəm ki, bu yenə də o qruplar arası, o daxilində əzələ e, nümayişidir, bir-birinə zələ nümayiş etdirirlər. Dünən dərsən də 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 ərafdan da yazmışdı. Bunlar diş göstərirlər. İndi bunların dişini sındıracaqlar, mı? Sındıra biləcəklər, mi? Onda mən bilmirəm. Mən mürəccib deyirəm. Mən başından eyni fikirdə qalıram. Bu gün də o fikrimi təsdiq edirəm ki, o zərər çəkmişlər filan, bunlar indi zaman keçib kim zərər çəkib, ölənlərə rəhmet eləsin, zərər çəkmişlər Allah hamısına şəfa versin, Allah uzun uzun ömürlər versin. Amma artıq o məsələ arxadan qalıb. Bu gün daha çox söhbət bu cinayəti törədənlər kimlərdir. Və nə uğrunda bu cinayəti törədiblər? Bax onların istiqamətinə getməlidir. Nə əlaqəsilər ki, günləndir Ruslanı çağır gedə sayış verək, sən də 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 gələrək. Gəl Qa, çağır, gəl sayına bölüm, pul verən, qəsəq qoyun verək, qəsayındək verək. Zətdi pul pular o bir daha derim bu zarar çekmişlerin filan işi belli de artık. Bu ham ve belli de olan da olup geçip ne ölenleri kaytarmak olacak. Ne de ustanın o azablarını e, o geri kaytarmak mümkün değil. Ben ustan gibi yüzlerle adamın Bu günleri istintak bu cinayeti töretmişlerin üzerinden aparılmalıydı. Niye törettiler? Motiv neydi? Kimin tavşırıydı? Tersilatçı kimiydi? Siparişçi kimiydi? Ve adım adım bunların üzerine gidilmeldi. Hiç ne baş vermir. O hepsi olunmuş adamlar da var. Onlar indi Ruslan Dyağın bilir, onu həm də bütün ölçə bilir. Onlar əvvəldə hamısı məsuliyyətə cəlb olunmuşdular. Sonra da bu 2-ci 44 günlük savaşda bəzilərini çox müəmmalı şəkildə buraxmışdılar. Adam bəxti yenə də gedib ordaydılar. Və o işin kənarında ayrı adamlar da var axı. O ə, nədir? Tofişan Muradov var. Hə? Otarikh Asmanmadov var. Adamların sinəti üstünə xeyr vətən xaini yazıp paylaşan sosial şəbəkələrdə indi burada bir söz deyilsə dünən elə-belə Abel Məhraman adını çəkim, düzdür? Görsən nə dərdi də gəlir. Atəz burada illətləndi buların adı hallanır hə deyirdi. Hələ Nətoy Şəmradov var. Nətarikh Asmanmadov var. Nə, nə digərlərindən qaşı müstəqil adları olmayıb. Adamları çağırıb görüşmək lazımdır. Bu Toyu tə Şəmradovun boy boy şəkilləri var döyüş bölgələrində, çiyində silahı Eninde her bir forma. Döyüş bölgelerinde, döyüş bölgelerinde ve o e, Seret Yanı bölgelerinde hamısı ki oralar ön cephe sahilip. İllerle. Bu adamı kim bırakıp oraya? Bu Efer'de ifade ifade de Efer'de müsahibe verin dedi ki benim herbiye bir hiçbir dâhilim yoktu. Hiçbir dâhil olmayan oralara hatta zabitler öz evlatlarını böyle getirebilmezler. Getirmemezler. Döyüş bölgesi de oraya. Bu ne azıdır orada? Bunun boy boy şekilleri hamıda bunu görüyor. Niye bunu araştırmıyorlar? Gedi böyle fırlanıp fırlanıp ne bileyim Maşayev, Muşayev filan filan. Evvel tutmuşlar, bırakmışlar. Bir de Maşayev, Maşayev kimiydi kim idi? Çocuğum ben dedim. Bu Ruslanın bir burun, burununun burun, burasına bakın hele. Ruslanın kolunun başı yolundadı. Bunun ne ihtiyarı vardı ki Maşayev filan kez. E, ne, ne diye bilər ki Ruslan aparıp burada şişence verəydi. Bu Ruslan da böylece kuzu kimi duraydı onun kabağı. Öyle şey var. Ona göre deyirəm. Bak bu tuturanlar hiç. Bildiğim, bura evvel de tutulmuştu. Ama Bu işə bir başa rəhbərlik edən adamlar var, adları da bəllidir və bu işin qarşısını almağa məcəlləf olan, bu cinayətin törənməsinə qarşı çıxmayan olan vəzifəyə görə onlaran adam var. Hələ birnə birində də çağırıb sən bunu niyə etdin? ya da etmədin deyə soruşulmuyor. Maddə var. Hərəkətdən və ya hərəkətsizlikdən dolayı məsuliyyət daşıyırlar. Bilərləri etdikləri hərəkətə görə, digərləri isə etmədikləri, yəni hərəkətsizliyə görə məsuliyyət daşıyırlar. Hələ o bu arada söz belə yoxdur. Ayrıca bir bölüm də var. Həps olunmuş, səllənərək heç bir günah olmayan, nə bilin bax belə güya erməyi ilə cinsi ə, münasibətlərdə olan, adı ilə tutulmuş oğullar var. Olan haqqında heç kim danışmır. Yoxdur. Sanki belə bir şey yoxdur. Bəs bunları bir daha deyirəm, e, bu həm də tərbiyə məhkəmə hökümü şəklində arxivlərə qoyulmuş bu məsələlər min il bu millətin başına qaxıncı olacaq. Min il bu milləti o köhmət altından buraxacaq. Bunlara niyə heç kimin diqqətini bu çəkmir? Niyə heç kim bunun üzərinə getmir? Elə tutublar, ha Maşayevi tutduq, nə belə orada bir iki üç adamla seyrcatmı axı. Kim də ola? Kim də ola? Buna görə e, yenə də dərsəm biraz söhbəti uzatdım amma bu baş verən bu e, nəydə gedən adı o prokurorluğa vəzifə gətirilən adam da əslində o içəridə qruplaşmaların bir-birinə ə belədəki əzərə nümayişidir. İndi axır həryə varar, onda zaman göstərəcək. Dedim ya, biz münəccim deyilik. Kəndlərdə e, yəni bu cəmiyyəti dolamaq, cəmiyyətlə bu qədər qeyri-səmim olmaq, bu prokurorlar böyük açıqlama verisən ki, absurddur. Sonra deyirsən ki, bir nəfər ölmüşdür. Sonra indi təzə 7 nəfərə təzən cinayət açırsan. Bu yandan e, bəraət verici əsaslarla adama e, bəraət verisən amma onu öldürənlərin haqqında sözdürmürsən. Kəlmə belə kəsmirsən. Bu cür intiqt olmur, bu cür hökumətdə olmur, bu cür hakimiyyətdə olmur, bu cür dövlətdə olmur, bu cür prokurorluqda olmur, bu cür nə bilirəm, heç nə olmur. Bunun adı nədir? Yenədə bizi belə oyanırlar. Ha gözləyirik, yazı gələcək, yoncə bitəcək. İndi də yenə başlanıb. Məsələn ki, baxıram da. Filancəs bu gün tutulub sabahdır. Əvvəl filancəslər olmalıdı, sonra mən bir daha deyirəm Evvel falan kestiler olmalı da o sırf hukuki Ama bir daha deyirəm, bugün hakimiyyat dövlət səviyyəsində cinayetin olduğu etraf olunub. Bu etiraf olundusa, bir deyirəm, bir, bu cinayetin tör edenler, bir başa tör edenler. Bir de bu cinayetin törenmesine karşı durmalı olanlar. Hamısı bu dəqiqə e, prokuror e, müstantik karşısında oturup ifadə verməlidir. Yoxdur heç nə. Yoxdursa demək de heç nə à